Solyan Regional Aqrar Elmin və İnnovasiya Mərkəzinin çöhnə binası 2010-cu ildə inşa edilsə də, müasir standartlara cavab vermirdi. Bundan başqa binada istilik, elektrik, telefon, su, kanalizasiya xətləri bərbad vəziyyətdə idi. Artıq binada əsaslı təmirin 90% görülüb, dam örtüyü yenilənib. 2 mərtəbəli binada 10 otaq mövcuddur. Otaqlarda müasir qapı pəncərləri qurulub, döşəmələri taxta parketlərlə döşənib. Otaqlarla bərabər foye və dəhlizlər də istilik sistemi ilə təchiz edilib. Daxili nəzarət üçün kameralar quraşdırılıb. Su, kanalizasiya, istilik, elektrik, telefon, internet xətləri tamamilə yenilənib. Binanın yaxınlığında müasir laboratoriya otaqları da inşa edilib ki, bura ən müasir avadanlıqlarla təchiz olunacaq. Binanın həyətində müasir transformator qoyulub, drenaj sistemi, hovuz quraşdırılıb. Girişdə nəzarət buraxılış məntəqəsi inşa edilib, həyətdə dekorativ ağaclar əkilib, yeni işıq dirəkləri basdırılıb və müşahidə kameraları quraşdırılıb. Bundan başqa, mərkəzin həyətində istirahət üçün yaşıllıq zonası, həmçinin Avtomobillər üçün dayanacaq zonası da salınacaq. Qeyd edək ki, Salyan Regional Aqrar Elmi və İnnovasiya Mərkəzi 6 rayonu, Salyan, Neftçala, Biləsuvar, Hacıqabul, Sabirabad, Saatlı rayonlarını əhatə edir. Burada kənd təsərrüfatı elminin nailiyyətlərinə əsaslanaraq innovativ texnologiyalar tətbiqi sahəsində regionda əkinçiliklə məşğul olan fermerlərə də informasiya xidməti göstərilir. Mərkəz o cümlədən kənd təsərrüfatının elmi tədqiqat institutlarında yaradılan ən yüksək məhsullar bitki sortlarının toxumçuluq işini həyata keçirir. Belə ki, burada Gəncə 110 pambıq sortunun elit toxumunun yaradılması ilə məşğul olurlar ki, Bu da gələcəkdə xaricdən ölkəmizə pambıq toxumunun gətirilməsinin qarşısını alacaq və fermerlər yerli, tez yetişən pambıq toxumu əldə edəcəklər. Mərkəzdə 27 əməkdaş çalışır. Salyan Regional Aqrar Elm və İnnovasiya Mərkəzinin özünə məxsus 150 hektarlıq təcrübə təsərrüfatı da mövcuddur. 2019-cu ilin investisiya proqramında salınan və ötən ilin dekabrında əsaslı təmirə başlanan Salyan Regional Aqrar Elm və İnnovasiya Mərkəzinin binasındakı Əsaslı təmirin mart ayının sonlarında yekunlaşması nəzərdə tutulub. Gördüyünüz kimi hal-hazırda yüksək səviyyədə bina təmir olunub. Dam örtüyü dəyişilib, fasad sistemi, daxilində bütün qapılar, pəncərələr, kanalizasiya sistemi, istili sistemləri təmir olunub, hamısı yenilənib, tam standartlara cavab verir.